Bir uşağın üzündə gülüş yaratmaq kiçik bir toxunuşla mümkün olsa da, əslində böyük dəyər daşıyan işlərdən biridir. Həmin gülüşlərin arxasında isə uşaqların hər anını düşünən, onların rahatlığı və xoşbəxtliyi üçün çalışan insanlar dayanır. Söhbət Yaşat düşərgəsindən gedir. Burada fotoqrafdan könüllüyə, koordinatorlardan təşkilatçılara qədər hər kəs uşaqların yaddaşında qalacaq gözəl xatirələr yaratmağa çalışır. Düşərgədə daha çox göz önündə olan və daha çox diqqət yetirilən məhz uşaqların sevincidir. Bu sevincin və zəhmətli işin arxasında böyük bir komanda dayanır. Biri hər gülüş obyektivə köçürür, digəri video kamerası ilə hər anı xoş xatirəyə çevirir. Koordinator isə gün boyu proqramın problemsiz keçməsi üçün bir nöqtədən digərinə tələsir. Çünki düşərgədə bir gün digərinə bənzəmir. Hər gün fərqli əyləncə, fərqli qonaqlar, fərqli proqramlar nəzərdə tutulub. Bəzən kimsə yorulur, kimsə darıxır, bəzən də hansısa uşaq fəaliyyətə qoşulmaq istəmir. Belə məqamlarda komanda hər uşağa fərdi yanaşmağa çalışır. Uşaqların qoca deyərək müraciət elədiyi fotoqraf artıq 5 ildir ki, düşərgə iştirakçılarının ən səmimi anlarını yaddaşa köçürür. Amma onun işi sadəcə foto çəkməklə bitmir. Mən həqiqətən də hər birini çox sevirəm. Onlar arasında mən heç vaxt bir fərq qoymamışam. Hər bir uşağa yeni gözlə baxmışam. Olur, bir də görürsünüz, burada bizim əyləncə ilə də bərabər zarafatlar da olur. Biliyorsunuz, məndən inciyirlər, küsürlər. Və onlar da bundan istifadə edirlər. Gəlirlər ki, bəs onlar fotoaparatı verəsən, biz çəkək. Sən deyir, həmişə bizi çəkirsən, istəyir ki, biz də sənin şəkillərimizi çəkək. Mən də sevə-sevə bir uşağa bu fotoaparatı verəndə çəkməyə bir baxıram ki, o bir uşaqlar da ona baxır, sevgi ilə yaxınlaşırlar ki, onlar biz də çəkək. Komandada hər kəsin öz məsuliyyəti var. Biri təhlükəsizliyə, digəri sağlamlığa, başqası isə uşaqların əhvalına nəzarət eləyir. Məqsəd isə birdir. Hər bir uşağın özünü rahat və təhlükəsiz hiss eləməsi. Düşərgədə 53 uşaq və 27 könüllü var. Hər iki uşağa bir könüllü nəzarət edir. Biz uşaqları tez tək qoymuruq. Bəzən yat komandası olanda, uşaqlar yatanda biz onlara otaqlarına daxil oluruq, nəzarət edirik, uşaqlara baxırıq. Hər birinin istəyini nəzərə alırıq. Bəzi uşaqlar var, məsələn, oynamaq istəmirlər, tədbirə qoşulmaq istəmirlər, amma biz onları heç vaxt tək qoymuruq, yanlarında oluruq. Çünki burada planlaşdırılmayan anlar da olur. Bir uşağın əhvalı dəyişə, digər özünü narahat hiss eləyə bilər. Belə məqamlarda isə əlbəttə ki, proqram yox, uşağın rahatlığı və istəyi ön plana keçir. Çalışırıq ki, həm media nümayəndələrinin işi rahat geçsin, həm də uşaqlar özlərini kamera qarşısında sıxılmadan olduğu kimi aparsınlar. Çünki proqram genişdir və ən əsası da odur ki, proqram çərçivəsində olmayan, gözlənilməz məsələlər də təbii ki, ola bilir. Və bu situasiyalarda biz komandamızla birlikdə psixoloqların da iştirakı ilə hər bir uşağa individual yanaşaraq bu məsələləri həll etməyə çalışırıq. Amma günün sonunda hazırlanan reportaja baxanda və uşaqların sevincini görəndə bütün yorğunluq unudulur. Zaman keçdikcə, bu balaca düşərgə iştirakçıları yaşad olduqca bəlkə də burada tanış olduqları hər kəsin adlarını xatırlamayacaqlar. Amma düşərgədə keçirdikləri xoş anları, qazandıqları dostları və onlara göstərilən qayğını heç vaxt unutmayacaqlar. Elə bunun üçün də görünən hər bir xoş anın arxasında böyük bir komandanın səssiz və fədakar əməyi dayanır. Maya Sabir qızı, Ramiq Abbasov, Aysu İbrahimzadə, İTV Xəbər, Lənkəran.